Davam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacağam. Xəbərlərdən sizi operativ isti-isti xəbərdar edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Qəzaya düşən iki qardaşdan biri hadisə yerində keçindi. Şirvanda baş verən yanğında ev sahibi xəsarət aldı. Özəl klinikalara qənim kəsilən şəxsi polis saxladı. Balakəndə iki qardaş yol qəzasına düşüb. Qəza zamanı onlardan biri hadisə yerində keçinib, digəri isə xəstəxanaya yerləşdirilib. Hadisə rayonun Tülü dairəsi adlanan ərazisində qeydə alınıb. Hərəkətdə olan zaman Balakən rayon sakini 25 yaşlı Elton Hacıyevin idarə etdiyi yük avtomobili yol kənarındakı telefon dirəyinə çırpılıb. Sürücü aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən hadisə yerində keçinib. Eltonun kiçik qardaşı 22 yaşlı Məftun Hacıyev isə aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətləri ilə Balakən rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsində yerləşdirilib. Xəstənin diaqnozu qapalı kəllə beyin travması, baş beyni sinkələnməsi, başın təpə, alın və gicgah nahiyələrinin kəsilmiş, əzilmiş yaraları. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranos, Boyz, Balakən. Şirvanda 4 otaqlı fərdi yaşayış evində yanğın baş verib. Yanğın zamanı ev sahibi xəsarət alıb. Hadisə şəhərin İsmət Qayıbov küçəsi 62 ünvanında qeydə alınıb. 46 yaşlı Zaur Qədirova məxsus fərdi yaşayış evi anidən alovlanmağa başlayıb. İçəridən başlayan yanğının əhatə dairəsi getdikcə genişlənib. Bu barədə məlumat daxil olan kimi hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şirvan yanğından mühafizə hissəsinin yanğını söndürən maşınları və xeyli sayda canlı qüvvəsi cəlb edilib. Yanğın söndürənlərin səyi nəticəsində yanğın söndürülüb və alovun yaxınlıqdakı digər tikililərə keçməsinin qarşısı alınıb. Bununla belə 96 kvadrat metrli fərdi yaşayış evinin 80 kvadrat metri içindəki əşyalarla birlikdə yanaraq yararsız hala düşüb. Hadisə zamanı yanğının söndürülməsinə çalışan ev sahibi Zaur Qədirov isə müxtəlif dərəcəli yanıq xəsarətlər alıb. O, Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb və ona xəstəxanada ilk tibbi yardım göstərilib. Yanğının hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı aidiyyəti qurumlar tərəfindən araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Məsirli, Qudar Qalibovlu, Space Şirvan. Astara rayonunda da fərdi yaşayış evi içindəki əşyalarla birlikdə yanaraq kül olub. Ev sahibi 41 yaşlı Möhsün Hüseynova məxsus 70 kvadrat metrlik bir mərtəbəli iki otaqlı ev yanıb. Hadisə rayonun Miki kəndində qeydə alınıb. Evdə heç kim olmayıb, uşaqlar məktəbdə olub. Bizdəki yuxarıda olmuşuq, işdə olmuşam ben. Bir də qonşudan zəng elədilər ki, ev yanır. Gəldik, gördük ki, ev yanıb, tamam külə dönüb. Bir də üstümüzdə olan paltar uşaqlardan bizdən budur. Ev bütün əşyaları ilə birgə yanaraq külə dönüb. Zərər çəkənin sözlərinə görə yanğın zamanı evdə onlara məxsus sənədlər də olub. Onları da götürmək mümkün olmayıb. Üç dənə uşaqla qış vaxtında hara gedək, neyniyək? Hadisə yerinə iki yanğın söndürən maşın və canlı qüvvə cəlb olunub. İlkin məlumata görə hadisəyə səbəb elektrik naqillərində yaranan qısa qapanma göstərilir. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Rövşən Almazoğlu, Space Astara. Nərmanov rayon 16-cı polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində paytaxtda yerləşən bir neçə özəl klinikaya qənim kəsilən şəxs saxlanılıb. Daha doğrusu Nərmanov rayonu Atatürk prospektində yerləşən özəl klinikalardan birinin sahibi Elgün Rəşidzadə bölməyə müraciət edərək bildirib ki, onun işlədiyi klinikada öz kabinetindən iki mobil telefon oğurlanıb. Bölmə məkdaşlarının keçirdikləri əməliyyat zamanı qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Yasamal rayon sakini Sadıq Həsənov saxlanılıb. Onun ətrafında keçirilən əlavə əməliyyat tədbirləri ilə Sadıq Həsənovun Nərmanov rayonunda yerləşən daha 3 klinikadan ayrı-ayrı şəxslərə məxsus 10 ədəd qiymətli mobil telefon, həmçinin pul kisələri və digər qiymətli əşyalar oğurladığı da məlum olub. Araşdırma zamanı müəyyən edilib ki, saxlanılan şəxs əvvəlcə klinikalara pasient kimi müraciət edib, daha sonra o həkim və tibbi personel
personala məxsus otaqları gəzərək boş kabinetlərdə olan qiymətli əşyalar oğurlayıb. Saxlanılan şəxsin oğurladığı mobil telefonları dəyər-dəyməzinə satdığı da ortaya çıxıb. Qeyd edək ki, Sadıq Həsənovun klinikalardan etdiyi oğurluqlar həmin obyektlərin təhlükəsizlik kameraları vasitəsilə intalınıb. Girdim klinikaya içkili vəziyyətdə. Baxırdım, gördüm, heç kəs yoxdur otaqda. Girib telefonu götürüb çıxırdım. Faktla bağlı 16-cı polis bölməsində toplanan materiallar Nərmanov rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir. Gəncə şəhərində cari ilin yanvar ayında evlərdən oğurluq edən şəxs saxlanılıb. Araşdırmalarla həmin şəxsin Gəncə rayon sakini 29 yaşlı Vidadi İsmixanov olması müəyyən edilib. Məlum olub ki, o, yanvar ayının 24-də şəhər ərazisindəki evlərdən birinə gizli yolla daxil olaraq, oradan 700 manat dəyərində qızıl zinət əşyaları və 350 manat dəyərində bir ədəd kompüter oğurlayıb. Daha sonra o, yanvarın 27-sində başqa bir evə daxil olaraq, 4050 manat nəqd pul və ümumi dəyəri 480 manat olan qızıl zinət əşyalarını oğurlayıb. Vidadi İsmixanov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib, faktla bağlı araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.